hər vaxtınız xeyir olsun kanalımızın dəyərli izləyiciləri Saray qəsəbəsində yeni məhəllə deyilən ərazidə gördüyünüz 2 otağlı evin təqdimatını edirik. Evin üz görünüşü bu gün işlənilib dəyərli izləyicilərimiz. Yaşaış yoxdur hal-hazırda. Əvvəllər yaşayış olub. Həyətyanı sahəsi kiçik olsa da yerləşmə yeri çox gözəl bir yerdə yerləşir marşrut xəttinə cəmi 500 metr məsafədə yerləşir. 523, 522 nömrəli marşrut xəttinə yaxın bir ərazidir. Həyətin bucunu olacaq, dəyərli izləyicilərim. Ev sahibi e, zaborun çəkib sizə təhvil verəcək. Görürsüz ki, həyət yanı sahəsi bucundur. Həyətə daxil olan qələtika qapıdır və bu hissəyə isə sizə məxsus olan həyət yanı sahəsi qohumla birlikdə tikildiyinə görə e, ara hasar çəkilməyib, amma ev sahibi deyir ki, çəkib təhvil verəcəm və daxil olaraq evin iç təqdimatına. Evə daxil olarkən belə bir görünüşü var. Qoştuğa barmaqlarla quraşdırılıb. Bu hissədə də ki, gördünüz kimi yay mətbəxi kimi istifadə olunur. Hündür zərzənəsi var. Alt hissəsinə keçmək mümkündür. Bütün otaqların alt hissəsinə keçid var və ev sahibi artıq əşyalarını bura yığıb görürsüz hündür zərzəmidir. Evdə əşyalar da var. Ev sahibi deyir ki, istəyən olsa əşyalar da əlavə qiymətə ödəniş olunub, təhvil verilə bilər. Və bura evin qonaq otağıdır, hörmətli izləyicilərimiz, gördünüz ki, bucaqna qonaq otağı var və digər yataq otağı. Otaqlar genişdir, hörmətli izləyicilərimiz, döşəməsinə taxta pol vurulub. Burada da belə bir qladovkası var. Və bura isə evin, gördünüz kimi, hamam otağıdır. Hamam otağı da tam təchizatlıdır. Evdə qalan əşyalar, hamam aksesuarları, mətbəx və bilir evdə qalacaq digər əşyalarda dedim kimi artıq ödənişi onlarsa evdə qala bilər. Bura isə belə mətbəxdir, dəyərliz izləyicilərimiz, studiya mətbəxdir. Çox genişdir. Burada qonaq otağına ehtiyac olmayacaq ona görə ki, burada bişirib düşürüb və bu hissədə oturub e Yəni bu məcəllə olar. Gördüyünüz kimi ev sahibi hazırda ceyran peçindən istifadə edir, amma ki bütün kombi xətləri var, gördüyünüz kimi istəsəniz siz kombidən istifadə edə bilərsiniz. Bütün kommunal lər var, mərkəzi kanalizasiya sistemidir. Qiyməti çox ucuz təklif olunur. 39.000 manata təklif olunur. Ev sahibidə kirayə almışlar olsa, yenə də cüzi endirim olmayacaq. Sənəd də dəyərləndiriciləriniz, kənd təsəffədə təyinatdı. Sənəddir. Notarial qeydə alqı-satqı olmur. Biz də diqqətiniz üçün təşəkkür edirik. Daha dolğun məlumat almaq üçün 051 635 1797 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirik.